məhkəmədən heç nə gözləmirəm. Heç nə deyəndə məhkəmə, sintaq necə olur, məhkəməsi də elə olacaq. Həbsi necə baş verib, məhkəməsi də elə saxta olacaq. Bundan da ayrı nə gözləyəcəm. Sifarişlə olan həbsdir, sifarişlə də olan məhkəmə qərarı olacaq. Siyasi bir məhkəmədir. Azərbaycanda faktiki olaraq ədalət mühakiməsi mövcud deyil. 100 civarında siyasi məhbus var. Siroş Kərimli də o siyasi məhbuslardan biridir və Beynəlxalq Amnistiya Təşkilatı tərəfindən vicdan məhbusu elan olunub. Bugünkü məhkəmədən təbii ki, ədalət gözləmək qeyri-mümkün idi. Bir daha deyirəm ki, Azərbaycanda nəinki siyasi məhbuslar haqqında bütövlükdə ədalət mühakiməsi sistemi mövcud deyil. Qanun pozisiyonuna ibarətdir ki, vəkil hal şahidi kimi həmin baxış protokolunu imzalayıb və burada ondan bağlı vəsadət verildi, hazırlıq icrasının xidmətidir ki, o qanun pozulması, kobud pozulması ilə həyata keçirildiyindən baxış iş materiallarına xaric edilməlidir həmin protokol, lakin təmin edilmədi. Həbs qəti imkan tədbirinin dəyişdirilməsi ilə bağlı vəsadət verildi və Avropa Konvensiyasının 5-ci maddəsinə uyğun olaraq, çünki həbsin seçilməsi üçün və uzadılması üçün bütün əsaslar artıq aradan qaldırılmışdır. Lakin yenə məhkəmə təxminən heç bir əsaslandırma aparmadan rədd etdi. Azərbaycanda birinci dəfədir siyasi proses keçirilmir, dəfələrlə keçirilir və hamıya məlum olan yekunlaşacaq. Hər hansı bir ədalətli qərar gözləmir.